Qazaq Olimpiya İdman Kompleksində açıq qapı günü keçirilib. 9 noyabr bayraq günü münasibətlə iradənlə qalib gəl şüarı altında keçirilən aksiyada mindən artıq gənc və yeniyetmə kompleksin idman qurğularından yararlanıb. Aksiya çərçivəsində kompleksdə bütün növ idman qurğuları və meydançalar gənc və yeniyetmələrin ixtiyarına verilib. Gənclərin kütləviliyini nail olmaq idmana cəlb olunmasıdır. Bu günləri artıq 9 idman növü üzrə 1500-dən artıq gənc bu layihədən istifadə edir və idmanımızın kütləviliyinə nail olunmuşdur. Ən əsas da gənclərimizin sağlam ruhda böyüməsi və eyni zamanda da idmanımızın inkişafıdır. Qeyd edək ki, Qazaq Olimpiya İdman Kompleksində açıq qapı günü münasibətilə başlanan aksiya 2 gün davam edib. 9 noyabr bayraq günü münasibətilə Tovuz rayon Olimpiya İdman Kompleksində də açıq qapı günü keçirilib. Əsas məqsəd yeniyetmə və gənclərin kütləvi idmana cəlb edilməsi olub. Kompleksdə 2 gün davam edən açıq qapı günlərindən 1000 nəfər yaxın gənc yararlanıb. Aksiya çərçivəsində Qarabağ müharibəsi əlillərinin də mini futbol üzrə yarışı təşkil edilib. Yüzlərlə idmançılarımız iştirak edir. Bütün idman növlərindən, taekwondo, güləş, boks və digər idman növlərindən səmərəli istifadə edirlər. Əsas məqsədimiz gənclərin sağlam, vətənpərvar ruhla böyüməsi və idmanın inkişafına nail olmaqdır. Kompleksdə təşkil edilən açıq qapı günü gənclərin rəngarəng rəqsləri və əyləncəli proqramları ilə davam edib. Kamran Əskiparalı, Rüfət Dağıyev, Səs TV, Qazaq, Tovuz.